rəqiblər bir araya gəldi. Bazı mən demişdim axı, onu doğrayıb, onun içərisində əlavə etmək lazımdır. Yavaş gedin. Sizdən öndə gedən də var. Ləzizdad mətbəxi alt üst oldu. İçərisində iri kartoflar qalıb. Masanızın üzəri niyə bu gündədir, ay Nəcəf bəy? Rüstəm mənim çox özündən razıdır. Xanım iştirakçı həmkarını nədə günahlandırdı? Xanım olaraq həqiqət ağzınızın dadını bilmirsiniz. Gizli səs yazısından nələr aşkarlandı? Hamız bilik o səs yazıları dinləyir. Əsəblər bu mübarizəyə tab gətirir.